Assalamu alaykum və rahmetullah və bərəkət. Əziz və dəyərli müsəlman bacım və qardaşlarım, ilk öncə özümə, sonra sizin hər birinizə ucu və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsihət edirəm. 13-cü videomuzdur Şiəliyin həqiqəti, Şiəliyi tanımaq barəsində və onların elm əhlindən olan Abdülhəlim Əl-Ğazzi bizə bu tanışdır, çünki bunun barədə bir də video hazırlamışıq. Abdülhəlim Əl-Ğazzi deyir ki, Fatimə radiyallahu anhənin və həmçində Həzrət Əlinin evinin kəndarında və yaxud da evinin bir guşəsində bir dəlik, belə deyə, bir deşik vardır ki, oradan Allah-u Teala'nın əlşinə yol vardır və yaxud da oradan mələhlər və vəhi inər. Dinləyin, dəyərli müsəlmanlar, subhanallah lazım, dəhşət. Vallahi ki, mən hər dəfə bu videolara qulaq astıqca Allah subhanahu taala həmd edirəm ki, Allah subhanahu taala bizlərə doğru əqidə və doğru mənhəc bəxş etmişdir. Vallahi ki, bu nemətə görə dəyərli müsəlmanlar Allah'a şükür edin. Şükür edin ki, Allah subhanahu taala sizləri həqiqətən də gecəsi də gündüzü kimi açıq, aydın bir elm, bir din qoymuşdur. Vallahi ki, bu nemətə görə həmd edin Allah'a. В передаче говорится, что на полу домов Али и Фатимы и пророка, да благословит его Аллах и приветствует, есть отверстие, ведущее к трону Всевышнего Аллаха. Ривайетлерде gəlib ki, Həzrət Əlinin, Fatimənin və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmin evində bir dəlik vardır ki, bir yer vardır ki, oradan Allah Taala'nın ərşinə yol vardır. Через которые они посылаются откровения и ангелы. Və deyir, həmin o yerdən də mələhlər nazil olar və vəhi nazil olar. Tənəzzəlul mələikə. Толпы ангелов каждый час, даже каждое мгновение. Hər saat və sonra ki, hətta hər dəqiqə, hər an belə, yəni kütləvi şəkildədir mələhlərdir nazil olardır ordandır. Ангелы приходят к ним с откровениями от Господа, а крыши их домов – это трон Аллаха. Субханаллахи лазим. Мәләхләрдір онлара вәхилләр гәләрләр, вә онларындір евләрінің таваны исә, яны дамы исә Аллахан әршидірдір. Субханаллахи лазим. Потому что нет ничего достойного, кроме трона милосердного, чтобы это стало крышей их домов. Яны дір бұндан дір хейрлі бір шей ола білмәз ки, онларындір евләрінің дамы, таваны Allahın bir ərşi olsun deyir. Subhanallahi lazım. Allahu Akbar. La ilahe illallah. Al nemətinə görə Allah sonsuz sayda həmsinə alır olsun.